Bildiyiniz kimi ilin əvvəlində Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyi publik hüquqi şəxsin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin əməyinin ödənilməsi sistemi haqqında qayda təsdiq edilib. Qaydaya əsasən tibb işçilərinin əmək haqlarına, vəzifə tarif maaşları, əmək şəraitinə görə ödənilən əlavələr, həvəsləndirici əlavələr və əmək məcəlləsində nəzərdə tutulmuş digər ödənişlər daxildir. Tibb işçilərinə həvəsləndirici əlavələr aylıq sabit və ya işin nəticəsinə görə aylıq həvəsləndirici şəkildə verilir. Hazırda agentlik tərəfindən bu qaydalara bir sıra dəyişikliklər tətbiq olunmuşdur. Belə ki, həm tibb işçilərinə verilən sabit həvəsləndirici əlavələr üzrə ixtisas və vəzifələrin sayı artırılıb, həm də bir sıra ixtisas və vəzifələr üzrə sabit əlavələrin məbləği tibb müəssisəsinin fəaliyyət göstəricisindən asılı olaraq müəyyənləşdirilib. İlkin təsdiq olunmuş qaydada 9 ixtisas üzrə həkimlərə aylıq sabit həvəsləndirici əlavə verilirdisə, yeni dəyişikliyə əsasən bu sayı artırılaraq 16-ya yüksəldilib. Diqqətinizə iki nümunəni çatdırmaq istəyirdim. Məsələn, hemodializ şöbəsinin həkimlərinin əmək haqlarına 360 manat aylıq sabit həvəsləndirici əlavə tətbiq ediləcək. Eləcə də keyfiyyətə nəzarətin idarə edilməsi komitəsinin rəhbərliyinin əmək haqqına 910 manat aylıq sabit həvəsləndirici əlavələr tətbiq ediləcək. Həmçinin bildirim ki, dəyişikliklərə əlavə olaraq tibb müəssisəsinin rəhbərliyinə və qeyri-tibb işçilərinə verilən aylıq həvəsləndirici əlavələr üzrə təsnifat qruplarında da bir sıra dəyişikliklər edilmişdir.